Salam Melek, hər vaxtınız xeyir. Bu yəqin elə oğlanlar var ki, iş axtarır, maaş deyirsən, hələ maaşa görə naz edirlər ki, mən nit deyil, mənə səviyyəmə uyğun deyil. Amma oğlanlar var ki, bax bu cür bədəninə, qusurlarına, vidi fasonu, boy buxunamızı yerində işsiz qalmasın deyənə, evinə çörək aparsın deyənə, bax zibil maşınında işləyir. Bütün günü rayonda o zibil yeşillərin boşaldır, bu zibil yeşillərin boşaldır ki, ailəsinə çörək aparsın. Bax, budur, budur mərddir, budur igidlik, budur pul qazanmaq. Yoxsa hələ maaş deyirsən birinə 350 manat maaşdır, yox, mənlik deyil. 250 manat maaşdır, deyir, mənlik deyil. Karatedə də çempion olub, qaydasız döyüşdən də məşğuldur, dirnajorla da məşğuldur, hər cür, məsələn, boy, buxun, bədən forması hamısı var. Amma gəlib, görürsünüz, sonunda indi bu vəziyyətlə əlaqədar işləyə bilmir deyənə gəlib zibil maşınında işləyir. Heç olmasa gözünüzə su verin. Nümunə götürün özünüzə, bax bu cür oğlanları. Kimdən əski oğlandı? Gəl bura, gəl qardaşım. Kimdən əski oğlandı? Vidi fasonu, bədən forması hamısı var. Kimdən əski oğlandı? Amma beləncinə oğlanlara eşq olsun. Allah əziyyətini itirməsin. Sənə kömək olacaq inşallah, qardaşım.